Oktyabrın 23-də Azərbaycan Xarici İşlər Naziri Ceyhun Bayramovun İran İslam Respublikasının Xarici İşlər Naziri Hüseyin Əmir Abdullahyanla telefon danışığı baş tutub. Bu barədə Xarici İşlər Nazirliyindən məlumat verilib. Bildirilib ki, nazirlər iki tərəfli münasibətlərin cari vəziyyətinə dair fikir mübadiləsi aparıblar. Son həftə ərzində baş vermiş inkişafı müsbət dəyərləndirən nazirlər Azərbaycanın ərazi bütövlüyünə hörmətlə yanaşılması ilə bağlı İranın müvafiq qurumlarının yaydığı xəbərdarlığı, eyni zamanda Azərbaycan tərəfindən iki İranlı sürücünün buraxılmasını qarşılıqlı müsbət addım kimi vurğulayıblar. Telefon danışığı zamanı birgə hökumətlərarası komissiyanın İranın yeni administrasiyası tərəfindən yenilənmiş tərkibdə fəaliyyətinin davam etdirilməsinin əhəmiyyəti ifadə olunub. Tərəflər bütün fikir müxtəlifliklərinin dialoq vasitəsilə həll olunmasının vacibliyini qeyd ediblər. Nazirlər həmçinin qarşılıqlı maraq doğuran digər məsələləri müzakirə ediblər.